Salam. Biz Naxçıvandan Xaçmaz rayon Qaldı kəndində köçürülmüş sakinləriyik. Bu videonun çəkməkdə məqsədimiz biz Azərbaycan prezidenti cənab İlham Əliyevə və onun xanımı Mehriban xanımı müraciət etməkdir. Və müraciətimiz bundan bağlı ki, biz bura 2011-ci ildən köçürməyə başlamışıq. Köçürülərkən Federal Fondun təşəbbüsü ilə bizə burada yeni evlər tikilib verilib. 220 yerlik yeni məktəb binası salınıb bizim kənddə. Köçürülərkən bizə bu məktəbə rəhbər kimi təyin olmuş Mahir Gülyev tərəfindən vəd verilib ki, hər kəsə bir neçə ildən sonra bu evlər sənədləşdirilib, veriləcək bizim özümüzə. Buradakı kənddə torpaq suları aparılacaq və torpaqlar paylanılacaq bizə. Lakin aradan 800-900 keçməyinə baxmayaraq, görsənir ki, bu vədlərin hamısı yalandır. Bütün vətəndaşlara deyilənlərin hamısı yalandır. Belə ki, 2018-ci ilə qədər Mahir Qulyevin vədlərinə inanaraq yaşamışıq. 2018-ci ildə rəhbərlik dəyişib, Mahir Qulyev gedib, yerinə qardaşın oğlu Nazim Qulyev gəlir. Nazim Qulyev gəldikdən sonra burada bizə məlum olub ki, bu Heydər Əliyev Fondunun tikdiyi binaları bunlar özəlləşdirib, biz şirkətlərin bağlantı salmaq istəyir. Biz vətəndaşlara burada şirkət üstünə qeydiyyat edib, burada şirkətin üstündə yaşayan insanlar kimi saxlamaq istəyirlər və bütün torpaqları da, yəni bütün kəndi də özlərinin sahibləri öz mülklərinə çevirmək istəyirlər. Bu minvalla biz Azərbaycan Respublikası prezidentinə, onun xanımına bir neçə məktubla müraciət eləmişik. Lakin müraciətimizin heç bir nəticəsi yoxdur. Nazim Qulyev və arxasındakı güc tərəfindən bütün müraciətlərimizin qarşısı alınır. Müraciət etdiyimizə görə bizə fərqli-fərqli təcrübələr olmağa başlayır. Bu videonun çəkməkdə məqsədimiz hamılıqla cənab prezidentimizə müraciət etmək istəyirik ki, bizə köməklik göstərsin. Xahiş edirik. Biz də bir kənd sakin olaraq, mən bir ailə başçısı olaraq cənab prezidentimizdən, onun xanımından, ailə üzvlərindən xahiş edirik. Biz də bir Azərbaycan Respublikasının vətəndaşıyıq, azərbaycanlıyıq. Bizə verilən vədlər yalandır. Bu gün zamanda verən şəxslər bu gün zamanda öz güclərindən istifadə edərək bizləri, yəni şirkət üzərində, yəni bizim kolleyimizi şirkətə bağlayırlar. Şirkət var olursa biz də var olacaq. Biz cənab prezidentimizdən və onun üzvlərindən xahiş edirik ki, bizim kolleyimizi şirkətə bağlanmasınlar. Biz də Azərbaycan rayon və kəndlərində olduğu kimi torpaq sahəmiz, ev mülkiyyətimiz olsun. Kəndçinin torpağı olur, xahiş edirik. 4 evladım var mənim. Heç bir torpaq sahəm yox, bir qarış torpağım yox. Bu zamanda təzyiqlərə məruz qalmışıq biz burada. Bu videonu çəkməkdə məqsədimiz budur ki, biz Azərbaycançılığımızı bilirik. Yəni biz dövlətçiliyimizin qarşı tərəfindəyik. Dövlətçiliyimizi qoruyan bir şəxslərik. Amma biz xahiş edirik ki, bizə kömək göstərsinlər. Heç bir qurum bizim sözümüzə baxmır. Xahiş edirik sizdən. Sağ olun.